Rusiyalı məmurların ölkə xaricində oxuyan, istirahət edən qohumları, sevgililərinin vizaları ləğv edilməli və onlar deportasiya edilməlidirlər. Bunu isə Ukrayna Ali Radasının sədri Ruslan Stefançuk deyib. Onun sözlərinə görə, bütün bunlar cəmi 24 saat ərzində yerinə yetirilməlidir. Bu arada xatırladım ki, Putinin gizli eşq yaşadığı məşhur gimnast Alina Kabayevanın da Avropa ölkələrinin birində yaşadığı və onun həmin ölkədən çıxarılacağı ilə bağlı xəbərlər yayılmışdı. O xəbərləri burada sizə təqdim eləmişdik. Bax belə.